kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz. Bakıda koronavirus xəstələrinə yardım göstərən tibb işçilərinin əmək haqlarına əlavənin müddəti uzadılıb. Bu barədə Baş Nazir Əli Əsədov qərar imzalayıb. Qərara əsasən Bakı Şəhər Baş Səhiyyə İdarəsinin tabiliyində yaradılmış xüsusi ambulator tibb məntəqələrində yeni növ koronavirus infeksiyasına yoluxmuş xəstələrə ambulator poliklinik yardım göstərən tibb işçilərinin əmək haqlarına müddətli əlavənin verilməsinin müddəti oktyabrın 2-sinə dək uzadılıb. Qeyd edək ki, daha əvvəl bu müddət iyulun 1-nə dək uzadılmışdır.